Qız uşağı nə vaxtdan hicab örtməlidir? Bu sual çox soruşulur. Bilmək lazımdır ki, İslamda ölçü sadəcə rəqəmlər və yaş deyil, ölçü həddi buluğdur. Yəni, qız uşağı həddi buluğa çatdıqda hicab artıq ona vacib olur. Bu, bir cəmiyyət adəti deyil, bu, dinin qoyduğu bir həddir. Quranda buyurulur, mömin qadınlara de ki, gözlərini haram buyurulmuş şeylərdən çevirsinlər, naməhləmə baxmasınlar, ayıb yerlərini qorusunlar. Öz-özlüyündə görünən əl, üz, istisna olmaqla, zinət yerləri olan boyun, boğaz, qol, ayaq və s. naməhləmə göstərməsinlər. Başörtüklərini yaxalarının üstünə çəksinlər, boyunları və sinələri görünməsin. Amma burada ən mühüm məsələ valideyndir. Hicab bir gündə qəfildən məcbur ediləcək bir yük deyil. Valideynin əsr vəzifəsi əmr ilə deyil, sevdirərək hazırlamaqdır. Həya hissini, Allah sevgisini, kimlik şuurunu balaca yaşlardan uşağın qəlbinə yerləşdirmək lazımdır. Əgər uşaq bunu anlayaraq, hiss edərək böyüsə, Allahın əmrini qəbul etmək ona ağır gəlməz. Unutmayın, sərtlik üsyan yaradır. Sevgi isə itaəti asanlaşdırır. Çünki hicab sadəcə bir parça deyil, hicab imanın zahirdə görünən hörmətidir. Buna hazır edilməyən qız ömür boyu çətinlik çəkər. Amma sevdirilərək böyüdülən qız bunu bir dəyər kimi, bir şərəf kimi daşıyar.